Bu mövsüm ölkə çempionatı bizim üçün uğurlu keçəcək. Çünki bir çox məsələ öz həllini tapacaq. Bu sözləri Azərbaycan Voleybol Federasiyasının prezidenti Şahin Bağırov, Azərbaycan çempionatının 2023-2024-cü illər mövsümünün açılışından əvvəl keçirilən mətbuat konferansında dedi. Federasiya prezidenti həmçinin Avropa Voleybol Konfederasiyası ilə birgə sıx əməkdaşlıqlarının mövcud olduğunu bildirdi. Bu yarışların açılış mərasimində Avropa Voleybol Konfederasiyasının rəhbərinin Azərbaycana gəlişi bizim üçün çox önəmlidir. Çünki biz Avropa Voleybol Konfederasiyası ilə bərabər fəaliyyət istiqamətlərimizi, əməkdaşlıq istiqamətlərimizi müəyyən etmişik. Hesab edirik ki, Avropa Voleybol Konfederasiyası bizə voleybol inkişafında dəstək göstərə biləcəkdir. Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə, Azərbaycan Voleybol Federasiyasının vitse-prezidenti Faiq Qarayev, Avropa Voleybol Konfederasiyasının prezidenti Aleksandr Baričić, Türkiyə Voleybol Federasiyasının prezidenti Akif Üstündağın iştirak etdiyi tədbirdə Azərbaycan və Türkiyə federasiyaları arasında protokol imzalandı. Bu anlaşmanın əsas məqsədi iki ölkə arasında əməkdaşlığı artırmaq və voleybolun inkişafına töhfə verməkdir.